Son dəqiqə, vaxtilə məhkəmə çəkişməsində olduğu xalq artisti Röya Ayxandan Aygün bəylərlə bağlı paylaşım gəlib. Xalq artisti Röya Ayxan mərhum əməkdar artist Aygün bəylər ilə bağlı paylaşım edib. Röya Ayxan həmkarlarının ailəsinə başsağlığı verib. Müğənni Aygün bəylərin ifasını paylaşaraq yazıb. Bütün Aygün bəylər sevərlərinə, ailəsinə başsağlığı diləyirəm. Allah rəhmət eləsin. Xatırladaq ki, illər öncə xalq artisti Röya Ayxan ilə əməkdar artist Aygün bəylər arasında qalmaqal yaşandı. Aygün bəylər efirdə Röya Ayxanı təhqir etmişdi. Röya Ayxan bu səbəbdən onu məhkəməyə vermişdi. Dostlar, maraqlı məqam mənim üçün bilirsiniz nədir? Röya Ayxan xalq artisti ola bilir. İllərin sənətkarı, bu sənətdə saç ağardan, bu sənətdə canından keçən, xəstəlik tapan Aygün bəylər isə əməkdar artist olaraq adı ilə dünyadan köçür.